Bugün 9-cu sinifler üçün buraxılış imtihanı keçirilir. Saat 11-də başlayan imtihanda 48 minə yaxın şagird iştirak edir. İmtihanı keçirilən şəhər və rayonlarda ümumilikdə 195 imtihan binası, 3575 imtihan zalı ayrılıb. Prosesə 568 imtihan rəhbəri və ümumi rəhbər, 4434 nəzarətçi müəllim, 6643 buraxılış rəsmi rejimi əməkdaşı, 195 bina nümayəndəsi ayrılıb. İmtihanda 12 nəfər fiziki məhdudiyyətli şagirddə iştirak edir. Onların rahat şəkildə imtihanda iştirakı üçün xüsusi şərait yaradılıb.